Bakıda açılan arıçılıq məhsullarının sərgi satış yarmarkası paytaxt sakinlərinin çox böyük marağına səbəb olub. Bir neçə gün əvvəl açılmasına baxmayaraq, yarmarkanı minlərlə adam ziyarət edib. Yarmarka 51 şəhər və rayondan 200 nəfər arıçı gəlib. Satışa 107 ton bal, 40 kilogram çiçək tozu, 10 kilogram vərəmum və 1,5 kilogram arı südü çıxarılıb. Hazırda paytaxt mağazalarında bütün il boyu bal tapmaq mümkündür. Lakin daha yaxşı məhsulu tapıb seçmək və onun keyfiyyətini qiymətləndirmək yalnız bu sahənin mütəxəssisləri bacarır. Bununla belə alıcılar da bal aldıqları zaman bir neçə üsulla balın keyfiyyətini yoxlaya bilərlər. Süzəndə, yuxarı qaldırıb süzəndə qırılmaması onun təmizliyinə dəlalət edir. Bu üsul tez bilmək üçün daha sərfəli üsullardan. Təmiz balından saxta balın fərqini bilmək üçün onun yaxşı üsullarından birisi onu dondurmaqdır. Xarraması balın təmiz yaxud saxta olmasını ayırmaq üçün ən yaxşı üsullardandır. Bundan başqa bir tikə əti balın içində saxlamaqla 3-5 gün ərzində onun təmiz yaxud saxta olduğunu bilmək mümkündür. Ən yaxşı üsullar bunlardır. Yarmarkadan çox diqqət çəkən məqam isə çox az miqdarda arı südünün satışa çıxarılmasıdır. Bu il cəmi 1,5 kilogram arı südü satışa çıxarılıb. Bununla belə, min bir dərdin dərmanı olan arı südünün istehsalı hər il artsa da, arıçılar bu məhsulun çox böyük zəhmət hesabına başa gəldiyini bildirirlər. Arı südünün alınması çox əziyyətli bir işdir. Onun üçün də onu hər arıçı ala bilmir. Bunun saxlama müddəti xalidin soyduğu şəraitində 6 ay kimi saxlamaq olar. Balın içində isə uzun müddətli qalır. Çətin bir iş olduğu üçün bunu çox arıçılar eləmirlər. Yəni bunun bir prosesdir bunu almaq. Qeyd edək ki, yarmarka başlamamışdan əvvəl satışa çıxarılan arıçılıq məhsullarının keyfiyyəti Respublika Baytarlıq Laboratoriyasında yoxlanılıb. 1 kilogram yüksək keyfiyyətli bal burada 15 manata satılır. Bal yarmarkası noyabrın 5-nə də davam edəcək.